Salam əziz izləyicilərimiz, kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağınızı və videolarımızı bəyənməyinizi xahiş edirik. Bugün sizlərə sıxıntı zamanı edilən dualar mövzusunda video çarxı hazırlamışıq. Allah Peyğəmbərə sallallahu aleyhi və səlləm vəhy etdi. Dəryada fəryadı heç kəsə çatmayan və boğulan kəs kimi məni çağır. Məndən istə, başqasından yox. Birinci duamız. Kim böyük müşkülat və çətinliklərin dəf olması, hacətlərin yerinə yetməsi və xəstəliklərin sağalması, borcların qaytarılması niyyətinə bir gündə 12 min dəfə aşağıdakı ayəni oxusa, həmən həftə istədiyənə nail olar. Ayə belədir. Əmmə yücəvül mustarra İzədəahu və yaxşifissum. Əgər tək bacarmasa və ya vaxtı çatmasa, cəmaatla bir oxusun. Əgər o qədər də mümkün olmazsa, 121 dəfə oxusun. Bəzi rəvayətlərdə 2000 dəfə də oxumaq qeyd olunmuşdur. Bu dua Qurani Kərimin Nəml surəsinin 62-ci ayəsində yerləşir. Əmmə yücəbul musdarra İzədəahu və yaxşifissum. Tərcüməsi bu cürdür. Əli hər yerdən üzülüb dua edən zaman onun duasını qəbul buyuran. İkinci duamız Yunus Peyğəmbərin duasıdır. Lə iləhə illə əntə subhanəkə inni kuntu minəddolimin. Kim bir sıxıntı və kədər içində olarsa, bu duanı ardıcıl oxuduğu təqdirdə Allahın izni ilə içində olduğu kədər və sıxıntıdan qurtular. Ənbiya surəsində Yunus Peyğəmbərin bu duanı etdiyi göstərilmişdi. Allah Yunus Peyğəmbəri bu duanın köməkliyi ilə balığın qarnından qurtarır. Lə iləhə illə əntə subhanəkə inni kuntu minəddolimin. Tərcüməsi, səndən başqa ilah yoxdur. Sən hər nöqsandan pak və münəzzəhsən. Şübhəsiz, mən özümə zülm edənlərdən oldum. Ardıcıl surətdə bu duanı zikr etsəz, Allahın izni ilə bütün sıxıntılarınızdan qurtulmuş olarsınız. Və sonda bunu demək istəyirəm ki, dərd etməzdən qabaq bir daha düşünün. Sizin dərdiniz mi böyükdür? Yoxsa Allah, Allaha təvəkkül edək, səbr edək, şükr edək və dua edək.